Sərvinaz xanım dedi ki, bunun tipdə adı var. Yalancı hamiləlik. Amma qan analizi mənim hisslərimi təsdiqləyə bilər. Hisslərin təsdiqi nə vaxt bilinəcək? Nə bilim, bir həftə, 10 gün. Yəqin ki, mən burada olmayacağım, onda. Hara gedirsən ki? Olmadı da. Sualıma cavab vermədin, hara gedirsən? Çəkim qutarım deyəcəyim. Boynum ağradı, yaxı biraz tez elə də. Sana bak, pulsuz şeklini çekirəm, mənə vaxt koyur. Hörmətli rəssam, mənim şəklimi çəkmək sizin borcunuzdur. Rəssam, sevgilimin şəklini gerçek. Sevgilim gözəldir, sən də gözəl çək. Nazını çatanda fırçadan əl çək. Bu anın nazını mən özüm çəkim. Sənin nazını çəkmək mənim borcumdur. Şəklivi yox. Dəli. Buyurun. Dəli?